Hər vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi KİSAL İnternet Televiziyasının efirində xoş gördük. Efirdə bizimlə həm söhbət verilişini izləyirsiniz. Əziz tamaşaçılar, artıq zəfər gününə sayılı günlərimiz qalıbdır və 44 günlük vətən müharibəsi nəticəsində 30 il niskinində olan torpaqlarımız işğal altından azad olunubdur. Biz bunun üçün Ali Baş Komandan Cənab İlham Əliyevə, güclü ordumuza və torpaq naminə canından qanından keçən şəhidlərimizə təşəkkür bildiririk. Biz bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Onların xatirəsini, ehtiramını hər zaman uca tutacaq. Bugün bizim verilişimizdə növbəti bir vətən müharibəsi iştirakçısı, daha doğrusu qazisi qonağımızdır. Qonağımız Elşən Mustafayevdir. Elşən müəllimlə bugün biz döyüş zamanı, döyüş taktikasından, eyni zamanda döyüş təəssüratlarından söhbət açacaq. Elşən müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Xoş gördük, çox sağ olun. Elşən müəllim, həqiqətən də artıq zəfər gününə sayılı günlərimiz qalıbdır. 30 il həsrətini çəkdiyimiz torpaqlarımızın azad olunmasından bir illik bir zaman keçibdir. Təbii ki, biz bunu sizlərə borçluyuq. Biz canı qanı bahasına torpaqlarımızı azad edən şəhidlərimizə borçluyuq. Mən istərdim zəfərimizdən danışmadan öncə lap əvvələ qayıdaq. Müharibədən başlayaq. Necə oldu ki, siz müharibəyə yollandınız? Döyüş təəssüratlarınızı bizimlə bölüşməyinizi istərdim. Deməli, mən Mustafayev Elşən, 1978-ci Zəngilan rayonunda anadolmuşam. Deməli, mən müharibə, ilk qismən səfərbərlik elan olan vaxtı mən işdən gəlirdim. Səfərbərlik idarəsindən zəng gəldi ki, bəs sabah siz saat 8-də olarsınız səfərbərlik idarəsində. Və elə başlandı, mən sabah tezdən də saat 8-də oldum səfərbərlik idarəsində və ayın 28-dən döyüşlərə qatıldıq və toplanış məntəqəsində toplanıb və oradan da Füzuli rayonu istiqamətində hərəkətə keçdik. Yəni, özünüzü hazır hiss edirdiniz ümumiyyətlə? Bəli, mən özüm Zəngilan rayonu olduğuma görə, mən uşaq vaxtından da ancaq ailədə, hər gördüyüm insanlar arasında həmişə belə bir tərbiyə görmüşdüm ki, yəni bu torpaqlar üçün hamı əvvəlcədən həsrəti ilə yaşayırdılar. Yəni, biz də belə görmüşdük. Ona görə də biz bu günü gözləyirdik. İlk olaraq Füzuli istiqamətində nə ilk olaraq biz Cəbrayıldan başladıq. Cəbrayıl istiqamətində döyüşdə iştirak elədik. Sonra oradan keçdik Füzuli istiqamətinə. Füzulidə də biraz irəlilədikdən sonra artıq orada mən yaralanmışam. Oradan təxliyə olundum qospitala. Hansı nahiyə? Qol nahiyəsində necə oldu? Həmin səhnəni necə xatırlayırsınız? Demək, səhər saatdaydı. Oktyabr ayının 24-ü idi. Səhər, demək, Füzulinin Kürdlər kəndi alınmışdı artıq. Kürdlər kəndindən sonra orada Füzuli Hadrut yolu var. O yolu keçdik. Keçəndən sonra Qarğabazar kəndin girişində səhər olardı, saat 11 olardı bu vaxtlarda. Düşmədən atdığı minamiyot partlayış nəticəsində qolundan ağır yara aldım. Orada əvvəlcə düzdür hiss eləmədim onun necə olduğunu və partlamağını gözlədim. Ayağa qalxdıqda artıq qolumun, parmaqlarımın yerə dəydiyini hiss elədim. Gördüm daha doğrusu. Orada deməli arteriya qırılmışdı, damar, əzərlər getmişdi, sümük ovulmuşdu. Yəni, qolumu demək olar ki, qırılmış qolu özüm götürüb, yəni, götürdüm, sonra gəldilər, təxliyə olundum, demək, tibb maşından Cəbrayıl rayonunun Daşıqsan kəndində yerləşən Səhərə qospitalına çatdırıldım. Səhərə qospitalında artıq çatanda xeylə qan itirdiyimə görə vəziyyətim o qədər də yaxşı deyildi, ancaq ağlım başımdaydı və o vaxt orada elə içəri girən kimi həkimdən soruşdum ki, həkim, bu qolu yerinə tikmək mümkündür. Həkim dedi, yox, bu amputasiya olunacaq. Ancaq da orada artıq qan itirmədə mən getmişəm. Bir də mən ayın 24-ü səhər olmuşdu. 25-i axşam bir də mən Bakıya girəndə skorda ayıldım. Füzuli rayonunda olan qospitala mənə apar yerləşdiriblər. Orada 2 dənə əməliyyat olmuşam, qanaxmanı diyandırıb və oradan sonra narkoz verib mənə yatızdırıb. Oradan göndərib skorla. Papayın hərbi qospitalına göndərmişdim. Amma sonra amputasiya eləmədilər. İlk mən ayılan kimi, skorda ayılan kimi birinci düzdə orada həm ayılırdım, təzən özümdən gedirdim, belə vəziyyət idi. Orada ayılanda birinci qoluma baxdım, gördüm qolum amputasiya olunmayıb.
düzdə tikişləri, çobul şəkildə bir tikişlər var idi. Elə xatırlayıram. Soruşdum orada tibb işçisiydi yəqin ki, sağ olsun orada soruşdum ki, bəs hara gedirik? O da dedi ki, bəs Bakıya qostuala gedirik. O vaxt çox su istəyirdim. Yəni 2 gün özümdə olmamışdım. Neçə evladınız var? 3 evladım var. Ailə ilə əlaqə saxlayanda nə danışırdınız, nə deyirdiniz? Valla biz, mən yaralanandan sonra elə bir fikir var, dedim qoy çatım qoy hospitala, hər şey həll olunsun, sonra zəng edib deyərəm. Ancaq qoy hospitala çatdım, ta neçə günün keçdiyimi mən xatırlamıram. Sadəcə olaraq mən reanimasiya yatağında orada Cavit həkim vardı, gətirib orada telefon verirdilər ki, bəs hamı öz ailəsini əlaqə saxlasın. Mən də əlaqə saxlamışdım, ailəni saxladım. Yadımda 2 nəfərin nömrəsi vardı, bir yoldaşım, bir atam idi. Onlara zəng elədim ki, hə, hər şey yaxşıdır. Onların artıq xəbəri var idi mi, siz yaralanmışsınız, yoxsa siz xəbər verin? Yox, mən elə bilirdim ki, xəbərləri yoxdur, amma xəbər, o deyil, pis xəbər deyil, satır. Onların xəbərləri var idi. Ancaq mən zəng elədim, indi hələ mənə deyirlər ki, yəni, gecə saat 3 imiş mən zəng eləyəndə, amma mən o 2 imiş, 3 imiş belə qadalarımış. Ancaq reanimasiyada, mən 10 gün reanimasiyada yatmışdım. Heç belə günləri belə xatırlamıram, gecədi, gündüz idi. Gərgin döyüşlər hansı istiqamətdə daha çox getmişdi? Valla, mən gördüyüm Füzuli istiqamətində çox ağır döyüşlər gedirdi. Mən onu gördüyüm Füzuli istiqamətində çox oldu orada. Sizdən yaşca, yəqin kiçik əskərlər, yəni döyüşçülərimiz, əskərlərimiz var idi, elə deyilmi? Bəli, bəli, bizim əskərlərimizdə mən özüm tam komandir olmuşam. Məndə 25 əskərim var idi. Sizin himayənizdə idi, belə deyək də. Siz onların əhval-ruhiyyəsini necə yüksək tuturdunuz? Valla, onsuz da biz Bakıda toplanış məntəqəsi Bakıda olmuşdu, Bakıdan yüz yola çıxmışdıq. Ona görə də elə yol gedərkən xalqımızın necə yollara tökülüb, necə insanları ruhlandırmağı, onlar yetərincə ruhluydular. Həm də ki, onsuz mənə artıq ehtiyac yox idi. Hamı ancaq bir əmalı var idi, bir məqsədi var idi ki, torpaqlar azad olunmalıdır. Ona görə də valla, mən öz tağımda, yəni olduğum yerlərdə heç kimin ruh yüksəkliyinin aşağı olduğunu görmədim. Yəni, əzimli idilər. Bəli, əzimli idilər hamı bu torpaqların azad olunmağı üçün. Onsuz da vaxtı gözləyirdilər. Şükür ki, o vaxt gəldi, çatdı. Ümumiyyətlə, döyüşə gedən zaman istər-istəməz yəqin ki, ilk günlərdə haradasa bir, az da olsa bir qorxu hissi, həyəcan hissi insanda olur, bu təbiidir. Yəni, bilirsiniz ki, hər şey ola bilər. Daha sonra necə bu qorxu, bu həyəcan hissləri keçib gedirdi mi? Valla, mən özümdən götürürəm ki, mən o qorxu hisslərini hiss eləmədim. Yaşamadım. Və mən bir şey həmişə də deyirəm ki, həmişə mən elə bilirdim ki, mənə heç nə ola bilməz. Mən yəni, dedim, necə mən bizim şəhidlərimiz də oldu, Allah Allah rəhmət eləsin, qazilər də oldu, gördüm məndən əvvəldə. Məndə elə bir ki, bir şey yaranmışdı ki, mənə heç nə ola bilməz, mənə gülə də dəyə bilməz. Yəni, o vəziyyət idi. Yəni, artıqın mənə heç mən fikirləşmədim ki, mənə nəsə olar. Tək mən yox, mən inanmıram ki, onu kimsə fikirləşsin ki, həmin döyüklərdə mən yaralanaram, şəhid olaram. Yəni, ancaq torpağı azad etmək. Bəli, mən yenə deyirəm, çünki mən özüm də zənglənin olduğuma görə də həmişə belə ancaq bu torpaqdan azad olunmağını gözləyirdi. Yəni, səbirsizlə hamı gözləyirdi. Tək mən yox, hamı gözləyirdi. Yəni, ona görə də mən heç orada hiss eləmədim ki, kimsə orada nəsə qorxsun, çəkinsin, nəsə fikirləşsin. Dilləri hamı birincilə ailəsinin, anasından fikirləşir. Yəni, adı vətən uğrundadırsa, burada məncə onlar ana, ailə, vətən, hamısı bir şeydir. Sonradan əsker yoldaşlar, hansı ki sizin, siziniz ki tağım komandiri olmuşsunuz və sizin tabeliyinizdə belə deyək də əskərləriniz olubdur döyüşən. Onlarla bu günlərin hansı əlaqələriniz var mı? Görüşürsünüzmü? Bəli, hamısına əlaqam var. Demək olar ki, 25-dən bir 23-dən bəlkə də əlaqam var. Hamısına danışıram da, görüşürük. Yeni-yeni belə deyək ki, dostlar tapmışsınız özünüzə. Bəli, çünki mən o vaxtlarda yaralananda belə mənə kömək eləyən əskərim var idi. O dedi ki, komandir, əgər sağ qayıtsam, mən gəlib evimizə getməmiş, birinci sənlə görüşüb, sonra gedəcəm evimizə. Həqiqətən də elədi, Fərid
Müqəddəlov Fərid idi. Yəni qospitaldə əməliyyat olmuşdum, tədris cərrahiyyə köçürülmüşdüm onda. Dekabr ayın axırları idi. Onlar təxris olundular. Və o həqiqətən də evlərinə getməmiş. Gəlib orada qospitalda düzdür görüşmək yox idi o pandemiyaya görə. Ancaq pəncərədən görüşdük. Elə evlərinə getdi. Şükür indiyə kimi də hamısıyla görüşürük də. Bu əskərləriniz sırasında şəhid olanlardır? Yox, mənim tağımdan şəhid olmadı. Ancaq üçüncü tağımdan bir dənə şəhidimiz oldu. Bir onların ailəsi ilə? Oldu, ayın 24-ü onun da anım günü idi. 24-ü getmişdi hamımız. Mən yağlanan günü o da şəhid oldu. Allah rəhmət eləsin, Cavid. Bəs döyüşlə hansısa medallarla təltif olunmuşsunuz mu? Füzulin azad olmağına görə medalla təltif olmuşam. Bir də vətənə xidmətə görədir. Ümumiyyətlə, bugün bir il ötübdür. Yəni, bugün artıq belə deyək ki, zəfər günlərində sayılı günlərmi deyək, sayılı saatlarmı deyək qalıb. Bax, hansı hissləri keçirirsiniz? Çünki siz özünüz bu müharibədə 44 günlük vətən müharibəsində iştirak etmişsiniz, yaralanmışsınız, müharibəni görmüşsünüz, yaşamışsınız, döyüşmüşsünüz. Bax, bugün bu qələbə sizdə hansı hissləri, hansı təəssüratları yaradır? Valla qələbə hissi o elə bir hissdir ki, onu yəni, ifadə etmək çətin biraz. Ancaq çox gözəl hissdir. Şükür Allah'a ki, qürurlu bir hissdir. Yəni, nə qədər mən indiyə kimi bir 10 dənə əməliyyat keçirmişəm. Ancaq ki, o qədər nə qədər ağrı acısı da olsa, axırda bir məqsədə çatdığını hiss edirsən və o ağrı acıları unudursan ki, şükür Allah'a ki, yəni torpaqlarımız da dolunub. Yəni, burada bizim də payımız var, şükür. Allah qismət edib, eləmədi şəhidliyi. Qazi olduq. Şükür, indi bir qalıb ki, torpaqlarımız da rahat, xalqımız, özümüz gedib azad olmuş torpaqları gəzək. Görək ki, necə gözəl, səfalı yerlərimiz var bizim. Ailədə necə evladlarınıza vətənpərvərlik hisslərini necə aşılayırsınız? Valla, uşaqlar olandan elə bizdə vətənpərvərlik hissi yüksək səviyyədədir. Çünki onlar da Azərbaycan övladları da Azərbaycanı çox sevirlər. Eşəməm, bayaq da mən söylədim ki, həqiqətən də biz bugün əgər bu zəfər gününü yaşayırıqsa, biz bunu sizlərə borçluyuq. Biz bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Onlar hər zaman bizim qəlblərimizdə yaşayacaqlar, ehtiramla onların xatirəsini yad edəcəyik. Və həqiqətən də sizin valideynlərinizin qarşısında baş əyirik ki, sizin kimi qəhrəman övladlar dünyaya gətiriblər, böyüdüb boya başa çatdırıblar. Sadəcə bir sual vermək istəyirəm ki, vətən uğrunda, torpaq uğrunda bugün mübarizəyə qalxsaq yenə də gedərsinizmi döyüşə? Əlbəttə ki, yəni onun vətən uğrunda, torpaq uğrunda nə bacarıramsa onu eləməyə həmişə hazırım. Çünki yəni onu əlimizdən nə gəlibsə eləmişik. İndən sonra da bu vətənə biz borçluyuq da, başqa heç kimə borcumuz yoxdur. Bir vətənə borçluyuq ki, yəni nə canımızla, qanımızla nə varsa vətəni qorumalıyıq. Yəni, indən sonra da həmişə mən onu fikirləşirəm ki, yəni bizim xalqımız bu dəfə necə birləşdilərsə, indən sonra da həmişə xalqımız belə bir olmalıdır ki. Həqiqətən də vətən xalqla belə bir vəhdət təşkil elədi. Siz bunu daha yaxından gördünüz, elə deyilmə? Biz bunu cəhətdən də necə hiss elədiksə, yollar, hamısını hiss elədik və ona görə də bir qələbəni çaldıq. İndən sonra da biz bu bir olsaq, yəni bizə heç kim heç elə bilməz. Bax, siz söylədiniz ki, xalqın dəstəyini, vəhdətini gördük yollarda necəsə. Bax, bu xalqın dəstəyini görəndə, kimsə nəsə köməkli eləmək istəyəndə, bu dəstəyi görəndə hansı hisslər keçirirdiniz? Əskərlərimiz hansı hisslər keçirirdi? Allah, hamı ancaq döyüş üçün fikirləşirdi. Çünki xalqı getdikcə necə görüb, o necə əskərləri ruhlandırırlarsa, ancaq onların da bir amalı var idi ki, bu qədər xalq bizim arxamıza diyanıb da, bizə də verilən tapşırıq nədirsə, onu canla başdan yerinə yetirmək lazımdır. Şükür Allah'a kimi də elə də oldu. Həqiqətən də şükürlər olsun ki, bu günlərim topaqlarımızı işğaldan azad etdik. Biz 44 günlük vətən müharibəsi ilə həqiqətən də tariximizin şanlı səhifəsini, xalqımızın qürur
və iftixar səhifəsini belə deyək ki, yaratdıq. Bir daha mən sizə öz təşəkkürümü bildirirəm. Olun, bir daha sizlərə çox sağ ol deyirik. Biz sizlərə nə qədər çox sağ ol desək, yenə də azdır və biz sizi bura qədər yorduğumuza görə, bu vəziyyətinizdə bura qədər yorduğumuza görə sizdən üzr istəyirik. Bir daha çox sağ olun. Bayramımız mübarək olsun, zəfərimiz mübarək olsun. Bu sizin qələbənizdir. Bu təbriklər təbii ki, sizlərə düşür. Sağ olun. Hansı bir təbrikiniz, ürək sözləriniz varsa buyurun. Mən də xalqımızı Zəfər Bayramı münasibətlə təbrik edirəm. Bizim borcumuz idi. Yəni, borcumuzu da yerinə yetirməyə çalışdıq. Sağ olun, düşünürüm. Təşəkkürlər. Mən təşəkkür edirəm, sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Bugün studiyamızın qonağı 2-ci Qarabağ müharibəsi qazisi Elşən Mustafayev idi. Sağ olun əziz tamaşaçılar, gələn görüşlərə dək.